Biz düşünürük ki sanki bir Arap İslamı var, hansı ki biz daha sonra ona Sünnilik deyəcəyik ve bir de Fars İslamı var, hansı ki biz ona Şiyalik deyəcəyik. Aslında bir de ortada bir Türk İslamı var idi. Türklərin pirləriyle düşündüyü, dərk etdiyi İslam. Lakin o İslamı biz 1519-cu ildə Osmanlı vasitəsilə Arap İslamına, Arap düşüncəsinə qurban etdik. Və Şaha gidelim deyən o Türklər ki var, onların bir hissəsi sürgün oldu, bir hissəsi qətl oldu, bir hissəsi kürtləşdirildi, əzildi, tapdanıldı. Bir hissə də Şaha getdi və Şahın da yanında olan Türklər vardı, Səfəvi hakimiyyəti altında. Şah İsmail Xətai Türkçə yazırdı. Lakin Şah İsmail Xətai 1523-cü ildə öldü. Öldü mü? Öldürüldü mü? Bu da ayrıca araşdırılmalıdır. Lakin Şah Təhməsib dönəmində Səfəvilər, Qızılbaşlar dövlətini, dini ideologiyasını Şah İsmail artıq olmadığından formalaşdırmaq üçün Suriyadan, Livyadan, İraqdan Şiyə, Ərəb, Fars alimlər gətirildi. Və beləliklə Səfəvi Qızılbaş hakimiyyəti altında olanlar da Fars İslamına tabi edildi. Bəs Türklərə getsin. Türkün gedəcək yeri qalmadı.